Mən hamınıza minnettarım, teşekkür ederim. Mən Əvəz müəllim bilir, mən birinci Qarabağ döyüşçüsü olmuşam. Azərbaycanın... Qadan alma, ay dayı. Azərbaycanın milli qəhrəmanı İtibar Hacıyev bu torpaq uğrunda şəhid olub. Bizim arzularımız yarımsız qalmışdı. Bugün mən bura tutulanda, yenə deyirəm, mən burada mal adamı döyüləmiş adamıyam. Ancaq göydə Allaha. Prezidentime minnettarım. Yerde. Tabii. Aileme minnettarım ki ben 23 yıl göze bildim. Siz tesevvür edin. Bir insan ölüp tezden necə dirilirse böyle bir duygudur. En ağır duygu odur ki, ben 23 yılda çok azizlerimi itirdim. Qarabağ döyüşünde yine de iştirak eləmək istedim. O vaxta demişim, şəhid olaydım, ben burada olmazdım.